Salam dostlar. Xoş gördük dostlar. Dostlar, bu günləri YouTube-a ilk videom olacaq. Hamınızdan dəstək gözləyirəm. Videomuzu bəyənib yorum yazın, bəyəni atın. İnşallah ki, qarşı gözəl videolarımız olacaq. Bu gün bayramdır. Fikirləşdim ki, Hüseynlə Yosa bir dənə sürpriz eləyim. Qiymətini bil qazan oyunu keçirdəcəyik. Oyna, Xeyli- zor videoda. Xeyli şeyləri almışam Hüseyn. Yəni kim qiymətə yaxın oldu? Misal üçün 1.50-dir, 1.60-dırsa, bu isə 1.58. Misal kim yaxındırsa o qazanacaq. Super. Yəni Yəni çox şansın yox da Yusuf'un bir. Həmişə mən oduram, mən də udacam da. Hər Görək yəni sonda ikinizdən biriniz kim çox bizim hədiyyələrimizdən qazanacaq. Mənim Əlbəttə ki utduğum mən də hədiyyələrdən. Yusuf'um. Siz bilirsiniz. İçində yəni bahalısı da var, ucuzlusu da var. İlk videomuzdur dostlar, kanalımızın ilk uzun videosudur və sizdən böyük dəstək gözləyirik. İnşallah qarşıda gözəl videolarımız da olacaq. Bəli. Keçək videomuza. İlk hədiyyəmiz, ilk gələn kukuruzumuzdur. Bax Gələyli görürsüz. kukuruz. Siyələkli kukuruz Kuzya. Sizcə bunun qiyməti neçə olar? Siz də oradan yaza bilərsiniz. Bunun baxmadan. qiyməti, bunun Neçə olar bu? Kim Bir yaxın manat. olsa mən deyim 1 manat. 1.20. 1 manat və 1.20. Mən bir dənə baxım. Aha. 1 manat sən deyirsən, 1.20 də sən deyirsən. Yox, Düz- 1.20 mən 1 Yox, manat. 1 manat deyirəm. 1 manat 1.20. 1.20 və göstərirəm sizə. 1.20 də. 1 manat 65 qəpik və yaxın olan Yuskadır. Yuska. Mən udacam da. Kukuruz getdi. Kukuruz mənim oldu. Kukuruz yəni deyiləm, ona görə mən bilmədim. Kukuruz getdi. İkinci hədiyyəmiz gəlir Vay dostlar. vay vay vay. Və bu bilirsiniz də nədir də? Bu Suxari. suxaridir. Yəni bu kim tapsa yaxın olsa Bir də onundur. onun Deyirəm. bölüyünə baxa bilərəm. Bax bax. Bu, Deyim. bu 25 qəpikdir. 29 qəpik. 25 29. Amma bunun qiyməti 39 qəpik idi. O yenə mən. Yenə Yuska qazanır. Sağ ol Orada sənə iki Yuska, dənə hədiyyəm sağ var. ol. Və maraqlıdır. Sürətli başlayıb sən o bu yəni ki, sən heç nə saxlamayacaqsan Hüseyn. Böyükləri var, orada tapacam onları. Və belə bir şey gəlir. Bunun adını bilirsiniz nədir? Yox. Bunu almışam. Bu dadlı bir şeydir. Amma Yemmirəm. ləzzət Yemmirəm. edir. Dadlıdır. İndi bu Bu məncə indi baha olar. Amma qiymətini siz bunu tuzdura bilməzsiniz. Bax göstərir, bax belə bir şeydir. O belə. Bilirlər də buğda deyirlər. Şirin buğdadır bu. Sizcə bu neçə olar? Neçə Bu olar? mən deyirəm 1 manat 15 qəpik. Aha, 1.15. 89 qəpik. 89 və 1.15. Diqqətlə baxaq bu əslində neçədir? 1 manat 35 qəpik və Ay, Hüseyn. Vay vay vay. Hüseyn vay. apardı. Gəldi. Hüseyn bu dəfə qalib oldu. Az yeyənmərəm amma. Belə baxanda bir dənə kukuruz sən aparmısan, bir dənə də şirin buğda kukuruz da. Yeyərəm. Çox maraqlı. Hələ var, nə qədər hələ uduşlarımız var. Maraqlı şeylər Çox var. Başlayıram. İnşallah bu Və görün zordur. ekranlara nə gəlir? Cheesy. Bu çox Cheesy. qəşəngdir. Bu, bu, Bu çox dadlıdır. qiymətini tapmaq məncə asan olar. Neçə olar bu sizcə? Məncə 95 qəpik. Oppa. 1 manat. 95 və 1 manat. Bir manat. Çox yaxın rəqəmlərdir. Nəyə görə elə də? Yəni nə fikirləşdiniz ki, ikiniz də yaxın dediniz? Məncə Bundan mən buna almışdım bir dəfə. yemişdim. Yadımda qalanı deyirəm. Mən 1 bu manat endirimdə olar. almışdım. Əsl Yəqin. qiymətini bilmirəm. Ona görə 95. Gəlin bir yerdə baxaq o zaman qiymətinə. Əsl qiymətini mən də bilmirəm. 1 manat. Qiymətinə baxaq. Dedim. Neçə? Neçədir o? 1.44. 44 qəpik. Çünki endirimlə alınıb. Endirimlə alınıb və 44 qəpik. Bu 44 44 qəpik. Kim indi yaxın oldu? 95. Hüseyn. Hüseyn. 95. Sizi. Sizi getdi. Oy, Bu sən sırf bir dənə bu endirimlə alınıb. Endirim elədilər bizə. İndirimə görə ya. O elə Dostlar endirim bu arada olur ha. bu arada UC-lərinizi, jetonlarınızı orxanqamesa.com saytından da ala bilərsiniz. Videoda onsuz da çıxacaq da. Bəli, bəli dostlar. Oy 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 oy. Və çox böyük bir mükafatdır. Rolton supu gəlir. Yəni bu hamı yeyib, qiyməti də bilirsiniz də, yəni nə olacaqsa. Hə, Mən bilirəm. Mən deyirəm Neçə olar? 35 qəpiyə. 39 qəpik. 35 39. 39. Qiymətinə baxırıq. 48 qəpik. 30 mən. Yuska. Yuska Bu gələr. yeyirəm, bu da xoş Bir dənə. gəlir. Mən Bir dəqiqə, o xoşladığım neçə 50 şeylər. qəpik olur? 48 qəpik də indi olur da arada Olur da. sən- qalxır da arada da. Arada olur da yəni. İndi nə O necə 50 qəpik Bu olur? Mən o 50-dir, o- 25 qəpiyə alırdım. ucuzluğa da olur onun. Bu prosta qəşəng keyfiyyətlisidir. Növbəti hədiyyəmiz gəlir. Nədir bu? Hoppa, Slovenadan bax belə. Bu Hüseyn çox xoşlayır. Çox qəşəng. Peçenyadır. Bu kvadrat olur dostlar. Çox dadlı. Bunu olur. kim qazansa, yəni ki, qazanır da jackpot aparır. Sizcə neçə olar? Mən bunu yemişəm özdə. 1.35 olacaq yəqin. ya da 1.35. 1.35 1 deyirəm. 21. 1.21. 1.30. İmenna 1.21. 1.21 ha. 1.21. 1.21. 1.35 deyirəm. İndi hamımız bir yerdə baxaq. Qatar olanmaz buna. Və rovnu 1 manat 35 qəpik. Hüseyn bilsən nə elədi? Hə, Dedi ki, bunu, bunu ilə bunu dedi yaşayıram mən. Promoy qiymətə qiymətini də götür. Sən bunu Hə, qiymət tapmısan. də mən. Çox yəni dəhşət tapdı. Ya halaldır. Hələ ki neçə-neçədir hesab? Deməli Favori, favori abur cuburdur. 3-3-dür. 3-3-dür. 3 dənə Yuska, 3 dənə də Hüseyn. Comeback Görək. attım amma Deyirəm qiymətin. 50 qəpik. Tələsmə, tələsmə, tələsmə. Və bu nədir? Kraksdır. Hüseyndən tez davrandım. Endirim də ola bilər. Endirim də ola bilər. Yəni bax da indi. Çoxsa amma endirimsiz qiymətlər. 50 Neçə olar? 50 qəpik. Ən başından tutturmuşam mən. 50 qəpik. 65 qəpik. Çox dedi, Hüseyn çox dedi. Görək neçədir bu? Rəblə 50. 63 qəpik yenə Hüseyn. Vay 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 vay. Comeback eləyir Hüseyn bu dəqiqə. Çubuqları da götürdü. Çubuqları da aparır və bizim növbəti 3-4 oldu. paketimiz Bu, bu da 2 qəpiklə qaçdı. və möhtəşəm bir şey gəlir uşaqlar. Möhtəşəm Həyatı bir şeydir bu. həyatdır bu. Adı kimi özü də harikalara Bu 80 məxsusdur. qəpikdir. Bunun qiymətini tap, iç də bunu. 75 qəpik. 80, 75. 75. Məncə bu endirimli olar. Gəlin bir yerdə baxaq. Məncə bu endirimli olar. Mən də yadımdan çıxıb Endirimli. neçədir. Biraz en. 1 manat. Yəqin Bir siz dəqiqə, mən utdum. Mən 80 dedim. 80. Bəli, mən utdum. Bu? Ay, Vay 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 vay, sokumuz da var. Sağ ol sənə. Dedim də Hüseyn bu Üç beş oyunda deyə. yamandır. Bizim Yəni ki, Oyğu gözlə Yusif, gözlə. get də yan Hələ var. tərəfə. Mən sənə dedim ki, mən bu oyunu udacam da. Yəni. çox maraqlıdır oyunun sonu nə olacaq? Kim qalibimiz olacaq? Görək də. Növbəti hədiyyəmiz gəlir. Görək növbətimiz nədir? Bunun adı nədir? Kökə Kökə pay. Kökə pay. Bundan indi kimə pay olacaq? Hamımız görəcəyik. Bunun qiymətini məncə yaxınlaşa bilməyəcəksiniz. 1.15. Məncə Bu Yuska 1.15. 1.15. 1.25-dir. 1.25, 1.15. 1.25. Çox yaxın deyil, bu nədir? 1.25. 1.15. 1.15. Yo, 1.25 mən dedim, 1.15 o dedi. 1.15. 1.15. Gəlin baxaq. Məncə tapa bilməyəcəksiniz. Hadi, hadi, hadi. 1 manat 60 qəpik. Yes, yenə. Yenə Hüseyn. Hüseyn nə edirsən sən? Oo, bu necə olur? E? Qəşəng də deyirəm sənə. Dedim də çətin tapacaqsınız. Növbəti görək növbəti hədiyyələrimiz Hayda, çoxdur, 600 dayanmırıq. Layıqları da ataq na dəyərli dostlar. Bu dəqiqə Həvəsi gətirək. Bax orada görürsən, Turala bax bayaqdan baxır, bəyəni Qəzənfər atır. də bəyənmir ha. Həm də yorum da atmır, abunə Bir də. dənə bəyənir də pulundan çıxılmayacaq ki. Ay, öldürmüşsə. Bu da ki nədir? Yoğurtdur. Yoğurt. Bunun qiyməti bir dənəsinin səhv etmirəmsə Neçə olar? 35 qəpik olmalıdır. Yoğurt. Sizcə neçə? 35 qəpik. 35 qəpik. 40. Bu da ucu qazansa dəli olacam burada. 35 və 40. 35-dir bu. Görək bu neçədir. 50 qəpik. Mən 50 qəpik dedim, 50 40 qəpik. deyim. 50 Nəhayət ki, sən xırda Yox, şey, yoğurt getdi. xırda şeyləri verirsən Dörd dənə. Yuskaya. Neçə neçədir? Altı 1, dənə 2, tonda. 3, Neçə neçədir? 3, 4, 5, 6 dənə. 6 dörd dənə. dənə məndə. 6-nın 4-ə də hesab elə ki. Başda videonun başında Yox, 3 sən sıfır daha məni. Oo, görün meydana bu nə bilir. gəlir. Görün bunu bilməyəcək. Da bu bir- Görün meydana nə gəlir. Bız krem. Oy da mən bundan çox yemişəm Yusif əmi. Bax mən bu qiymətini bilirəm. 1.80. 2 2 2 manat 20 qəpik. 2 manat 20. 2.20 sənə seçimindir. Yox, mən Elə belə deyirəm. dedim ha. Hə, Bilirəm ki, 2.20. Yuska. 1.95. 1.95. 2 manatdan yuxarı 2.20. olduğunu bilirəm 2.20. 2.20 və 1.95. Görək neçədir? 2 manat 20 qəpik. Allah dedim də sənə. Ola bu qiymətləri biləsən marketdə satda Məndən işləmirsən. də sıxılan da onda Oy böyük. da, biz krem də aldıq. Elə bil ki, marketdə işləyir. Hamısının qiymətini bilir. deyə məndə. Bu arada dostlar, Bilir də bu işi. ətirlərinizi ən etibarlı şəkildə ucələrinizi bizdən ala bilərsiniz. Artıq 5 ildən çoxdur ki, fəaliyyətdəyik dostlar. Və piknik gəlir. Bunu köhnələr yaxşı tanıyır, köhnələr yaxşı Çox bilir. dadlıdır, bundan Çox yemişəm. dadlı Çox peçenyadır. dadlı bir şeydir. Və bunun qiyməti sizcə neçə olar? Hüseyn 60 qəpik. Məncə 70 qəpik. 70 qəpik Hüseynin fikridir. 65 İndiki qəpik. dövrdə ucuz bir şey 70 və 65. Qiymətinə baxırıq. Biraz en. Yox, mən getdim. Nə deyim? Mən Yenə. Biraz en və Aa, şokdayam. Hüseyn Yığdı yığdı yeyəcəm taladı. bunu. Yəni zarafat tutdunuz da. yəqin. Və məncə Hüseyn sənə Hansı deyə, bu çatamayacaq. nədir? Və ən əsas məsələ ki, bizə nə Bunu lazımdır? bilirəm. Simitska. Biz videonu çəkəndən sonra oturub nə edəcəyik? Simitska Simitska çitləyəcəyik və simitskamızı da kimin şotuna çitləyəcəyik? Bunu da ki indi deyəcəyik. Bax, Beyliska Rolunu simitskamızı. mən bilirəm bu nədir. 70 qramlıqdır, yəni 80 qramlı deyirəm. qəpik. 80 qəpik. Bu 80 qəpikdir. Yəni 80 mən bir də onun üstünə baxa bilərəm. Bu 80 qəpikdir Hüseyn. 1 manat. Və 80 qəpik 80 və qəpik. 1 Bu manat. 80 Bir qəpik manat. %100. Hə, bax indi görək bunun əsl qiyməti neçədir. 75 qəpik. Ayda. Utdum. 80 5 qəpik və endirim 75 eləyiblər, qəpik. deyəsən. Mən bu qiymətini bilirdim. İndi bir dənə görək opşi kimdə neçədən oldu. Aha. Opşi sayını götürək və Getdik. birinci deməli qazandı Hüseynin bax hədiyyəsi 1. Bu arada hər kəsin bayramını da təbrik edirik. İnşallah bu yeni bayram ruzi bərəkətli olsun və 2 3 3 4 4 4 maşallah. Ancaq böyükdür. bu. 5 ancaq böyük şeylərdir. 5 Mənim sokum da var. ha. Suyu da var 6 Mənə də Slavena. yoxdur da. 7 və 8 8 dənə səndə Oyda, var. hə, dörd. 8 dənə bir sənin qoyuruq bura. Utdum da yəni. Bu videoda da utdum. 8 Mən dənə də hələ çox atmıram. və 100 sayaq. Bu nə? Bax balaca dörd şeylər. dənə utdu. Bir dənə Bir dənə birinci utdu. bunu utdu. Kuzya 1 2 3 4 5 dənə. Bu nədir? Məndə 5 dənədir. Yəni toplason dəyər söhbətində də bundakılar kasıbdılar. Yəni kasıb Hə, variantı hamısı qəpikliklər. ucuz edir. Amma Ondakılara Hüseyndə bax. Məsəl üçün 2.22. Hə, Hüseyn, yəni bahalı 2.50. şeylər var. Yəni bu Sladena çizi, yəni qalibimiz kim oldu? Hüseyn oldu. Hüseyn oldu. Həmişə uduram bu bu gün də uzun. Hüseyn, təbrik edirəm səni. Var olasın. Qəşəngcə utdum. Təmiz kino Həmişə oldu da. uduram, həmişə uduram. Bir gündə uduzum da aday. Və bu videoya dostlar 2000 like gələrsə inşallah neçə gün qoyaq? 1 3 gün. 3 günə əgər 2000 like gələrsə, Hüseynlə Yusiflə dönər videosu gələcək. Demirəm nə videosu olacaq, amma dönər möhtəşəm bir video olacaq. Dolu dolu olacaq Yəni ha video. baxdıqca yəni doymayacaqsınız. Çox maraqlı olacaq. Və videonu bu saniyə kimi hələ də kimlər izləyirsə, hələ də bəyəni atmamısınızsa, bəyəni atın, yorum yazın, kanalımıza abunə olun və güvənli şəkildə UC-lərinizi, jetonlarınızı bizdən ala bilərsiniz. Nömrələrimiz də bura qeyd olunacaq və 4 ildən çoxdur ki, bilirsiniz artıq ətir biznesindəyik və ətirlərinizi də bizdən sifariş edə bilərsiniz. Nömrələrimiz burdan qeyd olunacaq. Bəli. Və öpürük hamınızı. Bayramınızı bir daha təbrik edirik. İnşallah gələn videolarda görüşərik. Sağ olun. Sağ olun. Salamat qalın.